Xəbərlərə baxırsınız. Aqrar Sığorta Fondunun nizamnamə kapitalının formalaşması üçün 2019-cu ilin dövlət büdcəsindən 1, 2020-ci ilin dövlət büdcəsindən 5, 2021-ci ilin dövlət büdcəsinə isə 3 milyon manat ayrılacaq. Nazirlər Kabinetinin təsdiqlədiyi Aqrar Sığorta Fondunun nizamnaməsi 11 müddəadan ibarətdir. Sənəddə fondun fəaliyyətinin məqsədi, vəzifə və hüquqları, idarəsi, nizamnamə kapitalı, eləcə də digər məsələlər əksini tapıb. Nizamnaməyə əsasən, aqrar sığorta sisteminin təşkilinə, inkişafına, dayanıqlılığına fond nəzarət edəcək. Qeyd edək ki, aqrar sığorta haqqında qanun 2020-ci ilin yanvarın 1-dən qüvvəyə minir.